İkinci Dünya Müharibəsində qələbənin 76-cı il dönümü ilə əlaqədar Beyləqan şəhərində Müdafiə Nazirinin müavini General Leytinant Kərim Vəliyev, Türkiyə-Rusiya Birgə Monitoring Mərkəzinin Rusiya tərəfdən olan General Mayoru Viktor Fedorenko, Azərbaycan hərbçiləri, müharibə veteranları və rayon ictimaiyyətinin iştirakı ilə 1941-1945-ci illər müharibəsi qəhrəmanlarının şərəfinə ucaldılmış xatirə abidəsi ziyarət edilib. Hərbi orkestrin müşayiəti ilə Azərbaycan Respublikası və Rusiya Federasiyası hərbçiləri adından abidə qarşısına əkliklər qoyulub və vətən müharibəsində həlak olanlar bir dəqiqəlik sükutla yad edilib. Tədbir iştirakçıları Azərbaycan Böyük Vətən Müharibəsi illərində heç kim unudulmur, heç nə yaddan çıxmır və iki dəfə Sovet İttifaqı qəhrəmanı Həzi Aslanova həsr edilmiş foto sərgiyə, eləcə də Azərbaycan Milli Diviziyalarının döyüş bayraqlarına baxış keçiriblər. Daha sonra Beyləqan rayon Tarix Diyarşünaslıq Muzeyində olan qonaqlar ekspozisiya zalında Beyləqan rayonunun tarixi, folkloru, etnografiyasını özündə əks etdirən eksponatlara baxış keçiriblər. Beyləqan Böyük Vətən Müharibəsi illərində adlı güşədə isə rayon sakinlərindən 836 nəfərin müharibədə iştirak etdiyi və onların yarıdan çoxunun həlak olduğu haqqında məlumat verilib. Dəyirmi masa ətrafında toplanan müharibə veteranları öz xatirələrini bölüşüb. Veteranlar fəxirlə bildiriblər ki, Berlinə qədər şərəfli döyüş yolu keçmiş ata-babaların oğulları 44 günlük müharibədə Qarabağda erməni faşizmi üzərində qələbə qazanıblar. Tədbirdə Azərbaycan və Rus bəstəkarlarının müharibə illərində yazdıqları vətənpərvərlik mahnıları səsləndirilib. İştirakçılara Həzi Aslanov haqqında albom kitab və Azərbaycan döyüşçülərinin müharibədəki uğurlarını əks etdirən filmlərin diskləri hədiyə edilib.